Biz Quranı ərəb dilində nazil edirik ki, bəlkə düşünəsiniz. Deməli, burada ərəb dilinin Allah insanları dil baxımından ayırmayıb, birini digərindən üstün eləməyib, sadəcə olaraq həmin dil zəngin olduğuna görə bu barədə düşünəsiniz deyə. Burada bir növ o namazı belə deyənlər var da ki, məsələn, öz dilimizdə qıl. Məsələn, sən rus dillisən, rus dilində qıl. Türk dillisən, türk dilində, ingilis dillisən, ingilis dilində. Buna da bir növ cavab var burada, deyərdim. O siz danışın, mənim zehnimə o gəldi. Ki, tərcümə olanda söz bir neçə cəhətdən mahiyyətini itirir. Məsələn, Allahu Əkbər sözü. Allah daha böyükdür. Bir var kəbir, bir də var əkbər. Yəni Allah daha böyükdür. Bu tərcümədir. Tərcümə olunanda görürsünüz naqislik, nöqsan yaranır. Məsələn, deyirəm Allah böyükdür. Tərcümə elədimdə digər bir şəxs soruşsun ki, nə boydadır? Deyim daha böyükdür. Yenə sual çıxır ki, nə boydadır? İndi bunu qısa tərcümə eləyəndə belədir. İndi mən bunu təsəvvür elə ki, namaz qılıram. Namazın da birinci başlanğıcı Allahu Əkbərdir də. Allah böyükdür. Sonra sual verimiz nə boydadır? Allah daha böyükdür. Daha böyükdür, yəni nə boydadır? İndi mən bu tam çatdırmalıyam axı kəlməni. Onda belə olmalıdır ki, Allahın böyüklüyü təsəvvür edilməzdir. Bu yenə də kamil tərcümə deyil. Amma ərəb dilində onda bir kəlmədən Allahu Əkbər məlum məsələdir. İkinci tərəfi də budur ki, namazı nəyə görə başqa dildə qılmaq heç kəs icazə vermir də, heç bir məzhəb alimi buna icazə vermir. Hələ bu cəhətdən icazə vermir. Çünki namaz iki məsələdən ibarətdir də. Bir, danışıqdır, iki, hərəkətdir. Qiyamdır, rükudur, səcdədir. Danışığın özündə də üç mövzu var. Quran-ı Kərimdə, namazda danışıqda üç mövzu var. Bir, Qurandır, iki, duadır, üç, zikirdir. Zikirlər, rükuda, səcdədə, Subhanallah dediklərimiz zikirlərdir. Quran da hansıdır? Oxuduğumuz birinci, ikinci rükətdə həmdən surədir. Bir də duadır, dua eləyirik. Bu üç hissədən ibarətdir danışıqlarımız. Əgər o üç hissədən biri Qurandırsa, onda yenə də, hətta zikirlərin özü də Quran-ı Kərimdən götürülməkdə, baxanda Quran-ı Kərimdə Subhan Rəbbiyəl əzim və bihəmdi, oradan götürülüb deyənə, yenə də tərcümə eləyəndə, öz dilimizdə qılsa, o tərcümə həmin məna ki, çatdırılmalıdır, onu çatdırmayacaq, ödəməyəcək deyənə, ona görə öz dilimizdə ibadəti, namazı qılmağımız düzgün deyil bu cəhətdə.